Sizin de jubileyinizle, yani günlere düşür. Sizi edebiyatçılar adına tebrik ederim. Size can sağlığı, uzun ömürlü işlerinizde ve emeklerinizde razı olsun. Öpürüz sizi. Aziz uşaqlar, aziz mənim həmkarlarım, müəllimlərim, mən də hamıya qoşulub sizi ürəkdən təbrik edirəm. Sizə can sağlığı arzulayıram. Bundan sonra sakit, nə bilim, mətər deyim, özünüz üçün yaşayın. Mən sizə bunu arzulayıram. Aziz uşaqlar, Fərdə bəndiyinin qız xanım müəllimə hələ işləyir. Amma Məlahət müəllimə artıq müəllimlik fəaliyyətindən soyulur.